Əziz dostlar, bildiyimiz kimi bu il ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı müəyyən tədbirlər, xüsusi hadisələr keçirilir. Müsabiqələr, tədbirlər, festivallar və s. bu kimi maraqlı hadisələr keçirilir. Və bizdə də Azərbaycan televiziyasının Çeliz Səhərin efirində hər gün fərqli sənət adamlarının Heydər Əliyevlə bağlı olan maraqlı xatirələri yayımlanacaq və bugün də elə tanınmış xalq artistimiz, tanınmış aktyor İlham Namiq Kəmalın Heydər Əliyevlə bağlı maraqlı xatirəsi var və elə biz bugün də onu izləyəcəyik. Əslində, biz mütəmadi demək olar, hər efirimizdə bu yeni rubrika Heydər Əliyevin müasirləri, onu görmüş, onunla ünsiyyət qurmuş, onunla bağlı xatirələr olan şəxsiyyətlərin özü də müxtəlif sferalarından, necə sənət, mədəniyyət, siyasət də ola bilər, müxtəlif istiqamətlərdə çalışmış şəxsiyyətlərinin xatirələri yer alacaq. O ki, qaldı İlham Namiq Kəmala bizim xalq artistimizə, görkəmli aktyorumuza. O da Ulu Öndərin incəsənətə, teatra, kinoya olan marağından danışacaq, aktyorlara olan qayrı-keç münasibətini yada salacaq. Gəlin görək bu xatirələrdə daha nələri var. Heydər Əliyev mədəniyyəti xalqın böyük sərvəti hesab edirdi. Elə ona görə də mədəni-mənəvi dəyərlərin qorunması, təbliği və yeni estetik düşüncəyə məxsus əsərlərin yaradılması üçün Ulu Öndər daima bu sahəyə diqqət ayırıb. Biz çox xoşbəxt nəsilik ki, Heydər Əliyevlə eyni dövrdə yaşamışıq. Ümumilli liderin mədəniyyətimizə, incəsənətimizə göstərdiyi böyük qayğının şahidi olmuşuq. Bu sözləri xalq artisti, aktyor İlham Namiq Kəmal deyir. Onunla hər görüşü ən xırda detalına qədər xatırladığını söylüyor. Lap birinci görüşlər olub, indiki hal-hazırda Heydər Əliyev sarayında, o vaxt Leylin adına saraydı, sonrası oldu Heydər Əliyev sarayına. Bilirsiniz, şəxsiyyət həddindən artıq yumora çox belə marağı var idi. Məsələn, orada plenum iclasları olurdu, yubileylər olurdu. Hər dəfə deyirdi ki, bir yumor olsun, bir səhnəci olsun, çıxış eləsən aktyorlar. O vaxt da demək olar ki, mütəmadi mən o yumorlarda çıxış eləmişəm. İstər plenumlarda, istər məhsul bayramları olurdu. Mədəniyyətimizin elə bir sahəsi yoxdur ki, Heydər Əliyev qayğısından bəhrələnməsin. Musiqimizdə, teatrımızda, kino sənətimizdə, heykəltaraşlıq və rəssamlığımızda, xalça sənətimizdə bugünkü inkişafında Ulu Öndərin çox dəyərli ideyalarının rolu danılmazdır. O, Azərbaycan mədəniyyətinin inkişafında yeni bir dövrün əsasını qoyub. Onun teatrı olan məhbəti bizi daha da qürrələndirib. Hələ Naxçıvanın Ali Məclisinə sədri seçilməmişdən, deməli, bizim gözəl rejissorumuz Hüseyin Atakişevin quruluşunda Rəhman Əlizadənin necə ilə yazdığı Dadaşbalı əməliyyat piyesini biz getirib, getdi bir tövbə kimi Heydər müəllimə təqdim elədi. O da bu tamaşaya çox baxdı, öz fikirləndi və mən bir sual verdim axırda, Heydər müəllim, bu Dadaşbalı əməliyyatı tamaşası haqqında öz fikrinizi deyin də, bir sakitcə bir düşündü, onun bir yarı, çox bir maraqlı belə təbəssümü vardı. Dedi, bu əsər perestroika əleyhinə, yəni o vaxt yerindən qoruma vardı, əleyhinə birinci tamaşadır. Xalq artisti İlham Namiq Kəmal deyir ki, Heydər Əliyev bütün tamaşaları əzbər bilirdi. Azərbaycan kinolarına dəqiqliklə baxırdı. Sənət adamlarına xüsusi diqqətlə, qayğı ilə yanaşırdı. 90-cı ildə gələndən sonra da bizim Azərbaycan teatr zəhmətkeşlərinə deyərdim, fədailərinə, İstər onlara təqaidlər, istər mükafatlar, istər fəxratlar, yəni onları yaşatdı. Şəxsən mənim də yadımda, istər 82-ci ildə, 83-ci ildə mənimki fəxrat almalıdır, o gedəndə bütün sənət adamlarına necə deyərlər, mükafat kimi olur, fəxratlar təqdim edir və qaydanız orada 2002-də də xalq artisti adı ilə təltif oldum. Hələ Sovetlər dönəmində Heydər Əliyev Azərbaycanda mədəniyyətin maddi-texniki bazasının möhkəmlənməsinə xüsusi diqqət yetirirdi. Nə qədər kinoteatrlar, teatr binaları, muzeylər inşa olundu. Mədəniyyətimizin kadr potensialı gücləndirildi. SSR-nin ən nüfuzlu incəsənət yönlü ali məktəblərində Azərbaycan gəncləri təhsil alıb Bakıya dönürdülər. Sankt-Peterburqun, Moskvanın teatr, rəssamlıq, musiqi üzrə ali təhsil ocaqlarını bitirmiş gənclər bugün Azərbaycan mədəniyyətinin aparıcı sənətkarlarıdır. Gülnar İlqarqızı, Emin Əhmədzadə, Teleseher.